Bu şiir Azərbaycanın görkəmli şairi, xalq şairimiz Bəxtiyar Vahabzadənin bir qəzəlinin beşləməsi və yaxud təzminidir. Əruz vəznində qələmə alınmışdır. Şiirin adı Ürəkdə min söz ayrıldıq. Səni görmək son arzumdur. Nədir çarə, yolum yoxdur. Ürəkdə min sözüm varsa, danışmaq üçün dilim yoxdur. Ağac tək dallanıb canım, budağım yox. Qolum yoxdur, yenə bağlar o bağlardır, fəqət bağda gülüm yoxdur. Gülüm yoxdursa dünyada, ayım yoxdur, ilim yoxdur. İnanmazdım desəydilər, özün gördün biz ayrıldıq, bizim göz yaş ilə açmış, çiçəkli bir yaz ayrıldıq. Qəfildən gəldi bu hicran. Ürəkdə min söz ayrıldıq, zaman dönməz öz hökmündən, biz ayrıldıq, tez ayrıldıq. Dilim bar verməz ay dostlar, desəm ki, sevgilim yoxdur. Həzin qəmli ürəklərdən mən allam ətrini yarın, qana batmış diləklərdən mən allam ətrini yarın, bu yer göydən, fələklərdən mən allam ətrini yarın, çiçəklərdən, küləklərdən, mən allam ətrini yarın, dilək ölməz, ürək ölməz, sevənlər üçün ölüm yoxdur. Fərağında düşüb dərdə yanır canım, gecə, gündüz, səninlə olduğum dövran xəyalımda salıbdır iz, ümidim hay çəkir daim, deyir Firuz, darıxma, döz, gülüm əğyar qılıncı ilə sevərkən ayrı düşdük biz. Bu həsrətdən, bu möhnətdən daha müdhiş zülüm yoxdur. Ürəkdən bir haray çəkdim, o tufan saldı əflakə. Mənim dərdim nəhan idi, yayıldı, doldu əflakə. Bu dünyadan əl üzdüm mən, yamanlıq qaldı əflakə. Sevib yandım, külək qalxdı, külüm sovruldu əflakə. Məni gəzmə bu dünyada. Odum söndü, külüm yoxdur. Aşıq çalsa yenə bir gün, edər saz dərdini aşar, eşitsə kar qulaqlar gər, açar söz dərdini aşar, görən göz olsa dünyada, görər göz dərdini aşar, ağac yansa fəğan eylər, deyər öz dərdini aşar, demək üçün dərdimi yarə, bəmim varsa zilim yoxdur. Məni bənzətmə bir bağa, bağ olsam da gülüm sənsən, bütün şənlikdə şadlıqda sazım sənsən, telim sənsən, mənə alqış deyən bilmir, sözüm sənsən, dilim sənsən. Səninlə bəxtiyarəm mən, ayım sənsən, ilim sənsən, bu dünyada mənim sənsiz, ayım yoxdur, ilim yoxdur.